Biz dənizə yaxınlaşdıqca dəniz bizdən uzaqlaşır. Xəzəri küstürən amillər çoxdur. İllərdir ki, peşəkar balıqçı olan Vüqar Abdullayev müşahidələrini belə şərh edir. Hal-hazırda biz dayandığımız yerdə 10 il bundan qabaq bura dəniz idi. Biz amma indi burada quruda dayanmışıq və dənizə balıq tutanlarımızı atmışıq. Getdikcə balıq tutmaq çətinləşir. Həm balıqların sayı azalıb, həm suyumuz geri, xəzərimiz geri çəkilir. Ona görə də bu, hər bir balıqçı bunu hiss edir. Elə bir balıqçı yoxdur ki, bu qlobal istiləşmənin fəsadını görməsin. Son illərdə Xəzər dənizinin su temperaturu əhəmiyyətli dərəcədə yüksəlib. Bu, balıqların yayılma bölgələrinə ciddi təsir edir. Nəticədə balıqların sayı da azalır. Məsələn, balıqçılar əvvəllər bol olan bəzi növlərin artıq görünmədiyini də qeyd edirlər. Dənizlərə tullantıların daxil olması balıqların sağlamlığına zərər vuraraq yerli ekosistemi daha da pisləşdirir. Biomüxtəlifliyə də ciddi ziyan dəyəcək. Çünki su istiləşdirsə, suda həll olan oksigenin miqdarı azalır. Və su dayazlaşdıqca orada balıqların yaşam mühiti pozulur. Yəni su çox tez qızır. Şaquli, belə deyək, vertikal olaraq su mübadiləsi sürətlə gedir və su çox tez qızır. İsti suda isə oksigen olmur. Bu da əlbəttə ki, həm balıqlara, həm su itlərə birbaşa təsir edə bilən əsas faktordur. Bu tək Azərbaycanı yox, bütün Xəzəryanı ölkələri narahat edən problemdir. Bütün bunların bu cür təsirlərə adaptasiya tədbirlərinin həyata keçirilməsi üçün ölkəmiz tərəfinə həm beynəlxalq, həm yerli səviyyədə müxtəlif iqlim ssenariləri hazırlanır, adaptasiya tədbirlərinin həyata keçirilməsi üçün müvafiq tədbirlər həyata keçirilir. Xəzərdə balıqçılıq qlobal istiləşmənin təsirləri ilə ciddi təhlükə altındadır. Balıqçılar gələcəkdə bu çətinliklərlə mübarizə aparmaq üçün daha çox dəstəyə və resurslara ehtiyac duyurlar. Xəzərin balıqçıları tədricən dəyişən iqlimlə başa çıxmağın yollarını axtarırlar. Lakin bu, asan olmayacaq.